Şerova Gözel, Data Oku Merkezini Arxitektura və Dizayn kursuda okup başladım. Tələşdən maqsadım, özü bu yönəlişə qızıqamam, interior dizayna qızıqamam, şulanı zötüşünü örgəncəkməm. Data gəlgən vaxtımda qızlanı açıq çəxrəblən gülüb kütüb alqaları yaqdı, şəraitdə yaxşəkən. Dərsə girgənimdə özü mən başda qorxdum, yaxşılab çüntürüb nətib biləmək, yəni savalı dərsək, Savallarımıza tolıq cavab bərib biləməkən də oyləvədim, yox, xəmmə savallarımıza cavab bərib, ərinməyin, biləməm yox bulsam, yaxşı üçün türk bildilər. Kirəcəkdəki maqsadım, interior dizayn boyuca ülən içki bezəki bilən, mən özü saxan pərdə tikəməm, şularını ikisini qoşub, kətaraq nəticələrə erişəkməm.